Qadınla əl görüşmək dəstəmazı pozur mu? Qadınla ümumiyyətlə əl görüşmək birincisi caizdir mi? Onu baxaq. Əcnəbi bir qadınla, əcnəbi bir kişinin, yəni biri-birinə haram olmayan, məhrəm olmayan, yad bir qadın və kişinin əllə görüşməsi ümumiyyətlə caiz deyil. Ya bunun dəstəmazı pozub pozulmasını gəlmir. Yəni bəri başdan müəlliməndir, nə bilim tələbə yoldaşındır və yaxud bir tanışındır, həmkarındır, iş yoldaşındır filandır. Gəldi buna şap-başap bir şey, əldə şapıldatdın, görüşdün. Olmaz, haramdır bu şeylər. Haramdır. Hə, xalandır, bibindir, anandır, bacındır, nə bilim həyat yoldaşındır filan. Bunlarla əl görüşmək olur. Bunlarla da əl görüşməyə İmam Şafiyə görə dəstəmaz pozulur. Qadın əlində isə dəstəmaz pozulur. İmam Əbu Hanifəyə görə isə, İmam Əbu Hanifəyə görə isə sadəcə, yəni qadınla əl tutur. Deyək ki, anandı, bacıdır, yəni dediyim kimi bir başqa xanımdır. Əl tutub görüşərsənsə, indi burada ana bacı məsələsi müstəsnadır. Xanımla danışacağıq. İndi xanımla əl tutub görüşürsən, gəldin evə, xanımla əl tutdun, görüşdün. İmam Əbu Hanifənin fətvasını deyirəm, yəni Hənəfi məzhəbinin fətvasını. Xanımla əl tutub görüşən zaman özündə şəhvətdə bir oyanış hiss elədi. Oyanış hiss elədi və dəstəmazı pozacaq bir hal baş verdi. Bu zaman dəstəmaz avtomatik pozulur, məlum məsələdir. Amma sadəcə xanımla mücərrəd olaraq əl tutdum və heç bir belə deyək oyanış olmadı və yaxud oyanış olsa belə dəstəmazı pozacaq bir hal olmadsa İmam Əbu Hanifəyə görə dəstəmaz pozulmaz. İmam Şafiyə görə pozulur. Mücərrəd toxunmaq, əl tutmaq.